Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və salamu alə əşrəf ənbiya mürsəliyyə Seyyidin Muhammedin və alə əlihi və ashabihi əcməni və bağd. Salamu aleykum və rahmatullahi və bərəkatuhu. Deməli, biz dərslərimizə davam edirik. Təbii ki, dərslərimiz müəyyən bir kitab deyil ki, hər dəfə hansısa fəsillərlə, tərtiblə gedən, amma belə həm də mühüm bir məsələlərə toxunuruq, ehtiyac onunla və məsələlər də çoxdur. Və keçən dəfə də dedik ki, bəzi məsələlərə toxunacaq, hansı ki, qardaşlar çox suallar verirlər və biz elə yerdə yaşayırıq ki, bizim məlumatımız olmalıdır onlar barədə. Yəni, o məsələlər barədə. Çünki hərdən məsələlər elə oxşar olur ki, görürsən, ona hər cür yanaşma olar. Sadəcə insanın yanaşmandan asılıdır. İnsanın özündən asılıdır. Pis də yanaşa bilər. Bir də məsələn, hadisəni pis qələm verə bilər. Məsələn, Peyğəmbər salışın gəlirdi, Əli ibn Əbi Talib evinin yanından keçəndə dedi ki, qalxın gecə namazına. Əli ibn Əbi Talib orada söz deyir ki, bəs Allah qəbirlərimiz Allah talayın dedi, səsə oyalar bizi istəsər, yox. Allah Peyğəmbər salışın da o ayəni oxur ki, insan çoxlu mübahisə eləyəndir. Bunu pis də şərh eləyə bilər kimsə. Qəlbi pis olan bu hadisəni. Aydındır, lakin yaxşı təfsirləyən də olar. Onu göstərir ki, insan, müsəlman hadisələrə mövqeyi birinci düzgün olmalıdır. Ki, düzgün nəticə çıxarmaq. Xüsusən də baxmalar söhbət kimdən gedir. Məsələn, Peyğəmbərlə, Peyğəmbərin söhbəti ilə başqa söhbəti bir olmaz. Və ya sahabənin. Bu sahabələr də bizə əmin olunub ki, biz onları sevək. Onlar Allahdan razıdır, Allah da onlardan razıdır. Və Peyğəmbər salsan lənətləyib, kim sahabələr söhür. Allahın mələklərinin bütün insanlar lənət olsun, kim sahabələr söhürsə. Və həmçinin Peyğəmbər salsan deyib ki, onlar neyiniblər, siz onlar orucların yarısını etdiklərini, siz dağlar qədər qızıl verirsiniz də olan orucların yarısını etdiklərini çatamazsınız. Çünki Allah subhanahu ta'ala necə ki peyğəmbərləri seçir, onu da yanındakiləri də seçir. Və ona görə sahabələrdən pis danışma olmaz. Çünki sahabələrdən pis danışmaq peyğəmbərə pis danışmaqdır. Necə ki, məsələn, heç bir kişi xoşlamaz ki, o ailəsində pis dəyəsən. Çünki onunla ailəsindən danışsansa, onunla danışsan. Və təsələ peyğəmbər. Peyğəmbər ailəsindən danışmaq. Məsələn, ən sevdiyi qadınla demək ki, pisdir. Və Peyğəmbər salsın, onu boşamayıb. Xəstələndə də ölümcül artıq xəstələnməyi idi. Meymuna, radiyallahu anhə, evində idi yoldaşının. İcazı istədi ki, qadınla Ayşənin evinə aparsınlar. Və kim Ayşə, radiyallahu anhə, dir uzadır, o Peyğəmbər salsın uzadır. Lakin o, İnsan, bədbəxt, o başa düşməyib bunu, fikirləşməyib. O fikirləşməyib ki, yoldaşına dil uzatmaq, Peyğəmbəri dil uzatmaq deyil. Kim onu deyir? Hansı kişi razılaşar ki, belə? Hansı kişi, heç ki, elə kişi yoxdur, kimin qeyrəti var biraz. Peyğəmbər salsın qeyrətdə də hamısından yüksək idi. Ona görə insan söz deyəndə fikirləşməlidir, mən kimdən danışıram, söhbət kimdən gedir, məsələn, Əbubəkrdən, Ömərdən, Osmanlı Əlidən, Bilaldan, Həmzədən, Xalid-i Validdən və başqalarından. Ona görə sahabələr, yoldaşlar, dil uzatma olmaz. Sahabələrin yoldaşlarına, peyğəmbərlərin yoldaşlarına
Peygamber sallallahu aleyhi ve sellem yoldaşı da Əhl-i Beytdir. Kim ki deyir Əhl-i Beyt deyil, onda bəs nədir? Yəni qonşudur, yoxsa qohumdur, yoldan keçəndir? Yox, Əhl-i Beytdir, əlbəttə. Əhl-i Beyt odur ki, kim əhlindədir, yaşayır, onlardan kişinin ailəsinə bağlıdır, birdir. Əhl-i Beyt başlayır kişilən qadından. Lakin məqsəd nədir? Görün nələr baş verir də hadisələr ki, görsən müəyyən fikirlər deyilir və fikirlər də, şübhələr də çoxdur. Hər bir məsələyə toxunublar, bəzi firqələr, hər bir məsələdə amma eləyiblər. Amma üçün orada amma zadı yoxdur, aydındır. Lakin Allah müstəhəm. Deməli, bugün istəyirik o toxuna Peyğəmbər sallallahu aleyhi ve sellem vəfatına yaxın olan bir dənə hadisəyə. Çünki hadisələr olmuşdur, lakin bir dənəsinə. Çünki görürsən ki, müəyyən insanlar müəyyən fikir yürüdürlər. Bu hadisədə Peyğəmbər sallallahu aleyhi ve sellem hadisə məşhur hadisədir. Buxarıdədir, başqalarında hədis kitablarımızda səhih ki, Peyğəmbər sallallahu aleyhi ve sellem halı pisləşdi. Halı pisləşdi və dedi ki, qələmlə dəftər gətirin, yazın ki, məndən sonra zəratı düşməyəsiniz. Və orada deyən Allah iki yerə bölündülər. Bir səsi dedi ki, gətirin, bir səsi dedi, gətirməyin. Təbii ki, ikisində də yaxşı zəndə olmalıyıq. Çünki deyənlər gətirin, nəyəsə adınlığı gətirmək istəyirdi. Maraqlı idi həmişə olar üçün. Həmişə kim gəlir, sual verirdi, hamı qulaq asırdı, maraqlıdır. Nəsə Peyğəmbər olsan, deyəcəyi, adınlığı gətirəcəyi nəyəsə. Və kimlər istəyirdi ki, gətirməyin. Onlar da pis niyyətlə demirdilər. Gördülər, Peyğəmbər olsan, halı pisdə ona görə. Yəni, əziyyət vermək istəmirdilər ona. Və Rasul sallallahu aleyhi ve sellem bu hadisədən sonra da dünyası dəyişmədi. Çünki bu hadisədən sonra, dəftər qələm söhbətindən sonra neçə gün yaşadı. Lakin neçə gün yaşadı, yazdı, nə istəmiş, yazmadı. Bunu göstərir ki, insan bəzi hallara düşür orada hərdən. Nə istəyir, lakin halı yaxşıdan sonra onu istəmir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem insandır. O da insandır. O da onda İlahiyyət xüsusiyyətləri yox idi. Qeybi də bilmirdi. Bir dənə indi Peyğəmbər Allah subhanahu teala Peyğəmbər sallallahu aleyhi ve sellem nədən bəzi şeylərdən xəbər verirsə də dəqiq olmasa da ümumən məsələn qiyamətin alamətlərindən Peyğəmbər sallallahu aleyhi ve sellem deyib məyə şeylə olacaq. Allah teala bildir bunu. Lakin yenə dəqiqliyinə heç kəs bilmir. Allah bilir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem qeybi bilsəydi Ayşə radiyallahu anha o böhtən atmışlar ha. Münafiqlər əsasən şirkmişdilər və sahabələr də, bəzi sahabələr anlamışdılar. Və ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm qaldı bir ay. Halı yaxşı da öldü. Yaxşı söhbət deyildi. Əgər qeybi bilsəydi, deyər də elə təsdiqlərdi ki, hələ söhbət olmuyor. Sonra ayə gəldi. Sübut olundu ki, ayə sübut etdi ki, Əşrəl-əyəlan təmizdir. Görürsən, Peyğəmbər sallallahu aleyhi ve sellem bir ay yanında qeybi bilsəydi, deyərdi. Qeybi bilmir. Elə də öyə. Və ona görə, qardaşlar, bu hadisədən nələr istifadə eləmək olar və nələr deyiblər. Məsələn, ən birinci, bu hadisədən, aleyhissalam, bu hadisəyə baxanda, bəzilər götürüb sahabələrə eyib eləyiblər. Deyiblər, necə yan sahabələr Peyğəmbərin yanında qışqırırlar. Sahabələr məsul deyil. Orada qışqırım, orada hörmətsizlik mənasında deyildi. Sadəcə söhbət qalxdı, adam az deyildi yanda, görsənir. Bir hissə dedi ki, gətirin, bir hissə dedi ki, gətirin. Özləri də saçmışdılar, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem pisləşəndə onlar da pis olurdular. Onlar da pis olurdu. Hətta vəfat edən günü Ömər ibn Xattab dedi ki, kim desə ki, Peyğəmbər əsası ölüb, o münafiqin başını kəsəcəm. Münafiq deyir, hamısı ki, Peyğəmbər əsası ölmüşdü. İnsan olur hərdən belə hallar.
Aydındır, sən yaxını itirəndə adam görsən, nəsə sözünə fikir verə bilmir, hərəkətinə. Ağırdır, xüsusən də Peyğəmbər salsın ölməyin. Böyük hadisədir. Və sahabələr də orada neçə nəfər idilər. Elə ki, Peyğəmbər salsın istədi, nəyəsə yazsın. Orada sahabələr bəziləri dedilər, çünki rivayətlərdə gəlib ki, bəzi rivayətlərdə gəlib bir nəfər dedi. Bəzi rivayətlərdə gəlib ki, dedilər, neçə nəfər. Ki, Peyğəmbər sallallahu üçün sağlayır. Və bəzi rivayətlərdə gəlib ki, sual işarəsi. Ki, Peyğəmbər sağlayırmı? Yəni, qəti deyil. Yəni, sağlamaq da burada o söymək deyil, təhqir deyil. Sadəcə, nədir? Halı pis idi. Halı pis idi. O halın deyirlər. Və güya ki, bəzilərinə səhv başa düşürlər, aldadırlar onları. Deyirlər ki, güya ki, Ömər deyib bu sözü. Ömər deməyib bu sözü. Ömər, əksinə Ömər deyir ki, ya Rasulallah, Allahın kəlamı kifayətdir, Quran, hər şey aydındır. Və Ömər də həmişə kimi düz deyirmiş. Çünki hadisədən sonra, bu hadisə qələm dəftər söhbətindən sonra aydın oldu ki, Ömər düz deyilmiş. Əli ibn Əbi Talib kürəkəni düz deyilmiş. Çünki Peyğəmbər s.ə.v. o hadisədən sonra yazmadı. Lakin nə yazmaq istəyirdi? Yəni, sual çıxar ortaya. Peyğəmbər s.ə.v. nə yazmaq istəyirdi? Həm də dedi onu, şifahi. Dedi ki, Ərəb yarımadasından müşriklər çıxardın. Namazı tövsiyə elədi. Hər bir şeyin öz haqqın düzgün verməyi tövsiyə elədi. Meçiddə, qəbirlər üzərində meçidləri tikməyi qadağan elədi. Dedi ki, əhli kitab Allah nəhmət eləsin ki, onlar Peyğəmbərlərin qəbirlərin üstə meçid tikməyi tikiblər. Bulan üçün deyib, hətta o müddətdə, o qələm dəftər söhbətindən sonra çıxırdı namazı özü. Hərdən çıxardırdılar, hərdən çıxmırdı. Halı görünəcə pisləşirdi. Lakin çıxmayanda nə deyirdi? Deyin ki, Əbu Bakır yanında yansın. Bu artıq işarədir. Bu artıq aydın işarədir. Çünki o vaxt xəlifələr deyənirdi imam. Aydındır. Ona görə dedi ki, deyin Əbu Bakır deyin. Hansı ki, orada Əbu Bakır, Əli də orada idi. Ömər də, Abbas da, Osman da, hamı, Əbu Hüreyra. Lakin o deyir, Əbu Bakır deyansın. Bu artıq işarədir. Və sonra kimsə gəlir, nəsə başqa söz deyir. Və çox maraqlıdır ki, bu adamlar ki, belə hadisələrdən fikir etsin, bəzilər deyir, aha, gördün, qoymadılar, yazsınlar. Orada Əli ibn Əbi Talibin xəlifə olmağını yazacaqdı. Yəni, bunu haradan götürmürsən? Bəlkə Əli Əbu Bakır barədə yazacaqdı. Biz deyirik ki, Əbu Bakırın xəlifə olmağını barədə yazmaq istəyirdi. Məsələn. Çünki Əbu Bakır doğrudan xəlifə olmağını yazmaq istəyirdi. Çünki möminlərin anasından münafiqlərin yox, möminlərin. Ayşə radiyallahu anhə. Ona çağırdı. Dedi ki, bir gün möminlərin anasına, Ayşə radiyallahu anhə, dedi ki, atamla qardaşı çağır, yazın birdən kimsə, nəyəsə fikir olar, nəyəsə, istək olar xilafət barədə. İstəyirdi yazsın. Ona görə də əgər yazmaq istəyirdi son oyanda, onu yazardı. Bu münasibdir. Kim desə ki, Əbu Bakırın xilafətin barədə yazmaq istəyirdi, o düzdür. Çünki ona şahid var. Və çox qəribədir ki, o adamlar ki, deyir, Əli ibn Əbi Talib, Ömər Xatam qaynatısı barədə yazmaq istəyirdi, onlar özləri ciddiyyatdadır. Nə üçün? Çünki onlar deyirlər ki, artıq Əlinin namizədliyi irəli sürülmüşdür. Harada? Qədruxunda. Yəni, onda burada nə yazmağa nəyə lazım idi? Ehtiyac yox idi əslən. Aydındır. Əgər yox, ehtiyac var isə deməli, Qədruxunda aydındır öldü işlə. Yox, əgər Qədruxunda aydındır isə,
Burada ehtiyac yok idi. Aydındır. Ya ona ispat etmeye lazımdır olan mövqeyində ya da buranı. Və xüsusən də ümumiyyətlə o firqədə düzü kitablarına baxanda olan xüsusən bu məsələdə çox şişirtmələr baş verib. Yəni Əli ibn Əbi Talibin xilafəti barədə dəhşətli fikirlər var. Yəni məsələn bəzi rivayətlər var, məsələn deyir ki, göy ki, Peyğəmbər sallallahu aleyhi ve sellem 120 dəfə miraca gedib. Elə də neçə də gedib? 2 dəfə, yoxsa 3 dəfə? Bir dəfə gedib. Bir dəfə gedib, uşaqlar, bir dəfə. 120 dəfə yox. Hə. Deməli, maraqlı burdadır ki, bir dənə rivayətlərin birində göy ki, Əbu Abdullahdan gəlir ki, Basail-i Dərəcət kitabında. Saffarın Basail-i Dərəcət, səhifə 59, Əbu Abdullah deyir ki, öz Peyğəmbər sallallahu aleyhi ve sellem dünyanın səmasına 120 dəfə gedib və hər dəfə də gedəndə deyiblər ki, Əli ibn Əbi Talib sənin vəsindir. Əgər belədirsə, nə olur, birleşmişsiniz o şey, qələm söhbətinə, dəftər. Elə də, qələm dəftər söhbətinə nəyə lazımdır? Əgər 124 mirajda ona xəbər verirlər hər şey. Qəribədir. Ona görə, məqsəd nədir qardaşlar? Məqsəd, bəzi insanlar görsən, bəzi hadisələrdən tuturlar sahabələri təhnil eləmək üçün. Məqsəd sahabələri, hədəfsə də sahabələrdir. Amma hadisədə əlhamda bir şey yoxdur. Kimlər ki, dedilər ki, gətir qələmi, dəftəri yazsın, onlar yaxşı fikir deydi. Və kimlər dedi ki, gətirmə, onlar da yaxşı fikir deydi, əlhamdülillah. Və sonra Peyğəmbər salsın, yaxşı oldu halı, hətta özü qalxıb namaz qılırdı. Əlhamdülillah. Sonra Fatimə rəziyallahu anha çağırdı və Peyğəmbər heç kəsdən qorxmurdu. Ola bilər, bəzilər fikirləşir ki, deyəməz deyir, Ömər yanında qılıncla deyənmişdir. Ola bilər desinlər, deyirlər. Yaxşı, Fatimənin çanda qulağına deyərdi. Didaxı qulağına. Fatimə rədiyəllahu anha çağırdı. Ayşə rədiyəllahu anha möminlərin arası deyir ki, gördüm ki, gülümsədi, sonra gördüm ki, ağladı. Dedim, nəyə görə? Soruşanda dedi ki, Peyğəmbər salsın, dedi ki, ölürəm. O birisi, ne üçün güldün? Dedi ki, cənnətdə qadınlar seyidisən. Hələ maqamlı istifadə eləyərdir, Rasulullah, əgər bəlidirsə, deyər də yavaş, Ömər qımızla hazırdır yanımda, bəs Əli Məqamçıların xəlifə olsun. Bu nə nağıldır, boş söhbətdir. Və əlhamdülillah, bu hadisə aydındır. Hadisə belə olub. Nə artırdıq, şirtdik, nə də azaltdıq, təfrit elədik. Aydın qardaşlar, ona görə sahabələrdən pis danışma olmaz. Biz bilirik, sahabələr məsum deyil, məsumlar. Bizim əqidəyə görə ancaq kimlərdir? Peyğəmbərlər. Bəli. Və bizə əmr olunan sahabələri sevmək, əhl-i beyti sevmək. Elhamdülillə, biz onları sevirik. Lakin şişirtmirik. Şişirtmək olmaz ona görə. Nə var? Onu deyirik. Lakin biz deyirik, onlar məsumdur. Səhv ola bilər. Xəta ola bilər. Lakin onlar nələr ki, ediblər. O böyük İslam'a xidmət ki, o xətalar onların içində görsənmir. Ola bilər, o xəta böyük olsun. Necə Habtib İbn Əbi Bəltə, radiyallahu anh. Peyğəmbər salsam, Məkkəyə hücuma hazırlaşırdı. Sahabi götürür, yazır ki, müşriklərə, Məkkəlinə ki Peyğəmbər salsın gəlir. Nə deyirsən bu hadisəyə? Cəbrail gəlir xəbər verir. Rasul sallallahu aleyhi ve sellem.
Filan kadına verir, deyir ki, Mekke'ye. Neyse, Ali bin Abi Talib, Ömer'in Hattab'ın kaynatasını bir de bir nefer gönderir. Tutular o kadını getirirler. Ve Peygamber sallallahu aleyhi ve sellem açır mektubu. Deyir, bunu kim yazıp? Hatib İbn Abi Belte çıkır. Kabağa deyir ki, ben yazmışım oraya ya Resulallah. Deyir, Peygamber sallallahu aleyhi ve sellem düz Ömer'in Hattab deyir ki, icaz ver münafıkın başını keseyim. Lakin Peygamber sallallahu aleyhi ve sellem deyir ki, ne vadar etti sana? Yani Peygamber sallallahu aleyhi ve sellem soruşurdu. Sebebin vesaire. Ama bu şey yaxşı hadisə de öyle. Yaxşı halda öyle. Öyle deyir kardeşler. Açıq aydındır. Hatta şüphe yoktu. Lakin Hatib radiyallahu anh ne deyir? Deyir vallahi bunu İslam'ın düşmənçiliğime göre etmedim. Sadece Mekke'de əqrəbam var. Bunu yolladım ki müşriklər onlara toxunmasın. Görürsən. Peygamber salsam Ömer Hatta orada deyəndə dedi ki, ya olmaz ona toxunma, o Bedir'de döyüşüb. Ha, Bedir'de. Deyir Allah subhanahu taala Bedir'de döyüşənlərə baxdı dedi ki, bundan sonra nə istəyirsən? Allah taala sizi bağışlayır. Yani sahabidir. Məsələ aydındır, böyüdür. Lakin fikirsən sahabidir. Onlar nə ediblər? Nə əməl sahibidirlər ki, o səhvlər, xətalar, onlar yol olan içində batıb gedir. Ama Xattab deyir ki, o düz deyir. Ona görə qardaşlar, belə hadisələr çoxdur. Görürsən, bəzi firqələr hər bir hadisəyə toxunurlar. Görürsən, orada əmma çıxardırlar. Lakin, əlhamdülillah. Yəni, məsələ belə olub. Belə olub məsələ. Və Peyğəmbər salısam, o hadisədən sonra neçə gün hələ mi yaşadı? Və sonra vəfat edir. Vəfat edir. Vəfat edəndən sonra yıllar deməli Peyğəmbər salısam yanında paltanı çıxardırlar. Hələ paltanın üstündən yıllar və sonra kəfənləyirlər. Sonra deyirlər, harada bastıraq? Abubakır radiyallahu anh deyir ki, mən işitdim ki, Peygamber salsam deyib ki, Peygamberlər harada ölür, orada bastırırlar. Dəfinlirlər Ayşənin evində, müminlərin anasının, münafiqlərin yox, müminlərin anasının. Deməli, Ayşə radiyallahu anh evində. Lakin iki gündən sonra, ta cəmaat hamısı gəlir, vidalaşır. Və necə bilirsiniz ki, Peygamber sallallahu aleyhi ve sellem'i cənazə indi kimi qılınmadı. Yəni, indi bir dənə cənazə qoyulur, görsən 100 nəfər, 200 nəfər, 10 min arxada dayanır. Amma Peygamber sallallahu aleyhi ve sellem Ayşə radiyallahu anh evində olduğuna görə hər kəs 2-2, 3-3 girib qılırdılar. Ona görə birinci kişilər belə bir bu vaxt çəkdi, sonra qadınlar, sonra uşaqlar, ona görə vaxt çəkdi. Bu vida mərasimi. Və ondan sonra dəfinləyirlər. Rasul sallallahu aleyhi ve sellem'i. Və elhamdülillah xəlifə Əbu Bəkr olur. Hamı istəyir onu. Əli bin Əbi Talib birinci öz aralarında biyət eləyir. Sonra Peygamber sallallahu aleyhi ve sellem vəfatından sonra Fatıma radiyallahu anha yataq xəstəliyinə düşür. Və 6 aydan sonra o da vəfat eləyir. Bu 6 ay müddətində Ömər Xattabın qaynatası az görsəməyə başladı. Və dərhal da görsən, insanlar olur da belə də, münafiqlər və s. Onlar istifadə etdilər belə məqamdan. Dilən, hə, gördünüz, Əli Əbubəkir narazıdır. Bundan da bir də amma çıxartdılar. Və Fatıma radiyallahu anh gecə vaxtı öldüyünə görə dəfinlədilər, daha gözləmirdilər ki, o vaxt həli döyüb, daxı Molla Müzad gəlsin, zat deyən, üçdə bastırarıq, dəfin üçdədir. Hər şey yox idi, yox. Kim öldü, elə bastırdılar o saat. Gecə, gündüz, fərq yoxdur. Gecə bastırma olar ki, ümumiyyə idi. Xüsusən də adam əgər xəstədirsə, isti və s. Hər şey nəzər almalar. Düzgün insafla yanaşmaq lazım məsələ. O demək deyir, bəzi deyir, ərdəyiz, bax, demədi Əbubəkirə. Gizli nəfə bastırdı. Nə, oğurluq zadı, nə idi?
Fatıma radıyallahu anh da. Peygamber sazı kızı. Ne gizletmeyi? Sadece böyle halifeyle elan edemeyim. Gece hamısına eziyet vermek istemeyim. Baba bastırır. Burada ne var ki? Sonra geldi Ali bin Ebi Talib. İkinci dəfə Ebu Bakır radıyallahu anh'a cemaatin qamanında biyyət elədi. Hətta münafiqlər ağızdan yumsunlar. Ondan sonra elhamda münafiqlər də yumdu. Hilələ alınmadı. Aydın da elhamda indiyəcəni deyilmir böyle şey. Elhamda hamısı yum baxsın ki bəs Ebu Bakır Ali biyyət eləyib. Necə de kardeşler? Bu bəzi yəni təbii ki, hadisədə böyük faydalar var. Böyük faydalar var. Lakin faydalar çox geniş toxunmurub. Lakin necə dedim, bir neçə dənə hadisə var. Məsələn, o Əbu Bəkrin Fatıma gəlir. Radiyallahu anhə Əbu Bəkrdən miras deyir. Məsələn, o hadisəyə də toxunmaq lazım o yarışlar. Yani necə olub? Fədək, ya miras. Çünkü rivayetler cürbəcürdür. Bir rivayeti geldi, fədək istedi. Bir rivayeti geldi, miras istedi. Ve maraqlıdır ki, o deyənler de Quranlar etdiler. Allah subhanahu wa ta'ala deyir ki, Davud Süleymana mirasını koydu. Demek deyirlər ki, miras düşməlidir. Yok, miras, ayədəki miras, Davud Süleymana verdiği miras, peyğəmbərlik mirasıdır. Dinar dirhem mirası yoxdur. Ne için? Meğer Davud Aleyhisselam'ın oğlu bir tane Süleyman idi. Neçen oğlu var idi. Hatta diyenlerin kitablarında 19 tane bir tane kitabında deyir ki 19 tane oğlu var idi diyenlerin. Yani düzgün de öyle eğer miras ise hala olanların arasında bölmeliydi. Hamısı Süleyman'a vermeye düzgün de öyle axı. Demek ne verdi Süleyman'a ki o bir şeyler vermeyeyim. Peygamberliği. Peygamber salsan deyir axı. Peygamberlerin mirası dinar dirham deyil. Peygamberlerin mirası nedir? Elmdir, hikmətdir, nübuvvətdir. Ona göre Davud nübuvvət mirası koydu. Vəssalam. Böyle aydın oldu inşallah. Lakin bu mesele inşallah kalsın. İnşallah burada bəzi yerler var, orada ben yerlere toxunarım ki daha söz söhbət olmasın da. Çünkü görürsen, her zaman eşidirsen böyle şeyler, cemaat arası yayılır. Yani başka cür. İnsanla yanaşmak lazımdır. İnsanla meseleye adiliyle yanaşmak lazımdır. Ve onda insan hakkı tapa bilər. Onda düz mövqeydə olacak inşallah. Allah subhanahu wa ta'ala bizi eşi faydalarından etsin. Ve biz indi de sabit etsin. Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Böyle hadisinle, sonra dersinle böyle neyse bir sual var, böyle maraqlı. Var, var. O, Ömer Aleyhisselam'ın dediği ki, ben bu biraz başa düşmedim. Peygamber sallallahu aleyhi ve sellem o dediği yoksa demek. Yok, Ömer demeyip sayıqlayır. Gelmeyeyim, hiç yerde. Yok, yok, hiç yanında yazılmıyor ki onu Ömer dedi. Sadece Ömer diyen o olur ki Allah'ın kitabı bize besleyir. Ve Ömer düz deyirdi. Doğrudan da, çünkü o kələm söhbətindən sonra Peygamber sadece yazmadı axı, neçə gün yaşa denem. Halı da hərdən yaxşı olurdu, çıxırdı namaza. Yazmadı, onu göstər, Ömer düz deyirmiş. Sadece o rivayetdə ki, sayıqlayır. Bir rivayetdə, bir neçə rivayetdə gəlib ki, tək adam deyib. Bəzi rivayetlərdə gəlib, orada çox adam deyib. Orada diyanlar dedilər. Ola bəy, Ali de deyib. Kim desə ki, Ali deyib, sən heç ne deyilməzsən, çünki gəlməyib. İnkar eləmək də mümkün deyil. Lakin ispat da eləmirik. Biz sahabelerden yaxşı fikir deyib. Ve hatta sayıqlayan deyəndə o yaxşı fikirde deyib. Yani halın deyib. Görür ki, pisdir vəziyyəti. O təhkir mənasında demeyin. Lakin bəzi alimlerimiz hatta bu məsələyə şərh veriblər, izah veriblər. Deyiblər, ola bilsin, o təzə gəlmişdi İslam'a. Deyən adam. Ola bilsin. Lakin ehtimallardır bunlar. Lakin ən düzgün mövqudur ki, Peygamber salsam o deyən veya deyənlər o təhkir mənasında demeyiblər. Halı vəziyyəti pisiydi ona görə. Ha? Aydın dayı. Bir de açıq-açıq dəlildir ki, bu Ebu Bəkrin xəlifə olmağını, Peygamber əmr edir, bütün kapılar tikilsin, Ebu Bəkrin başlasın. Dəlillər çoxdur ya. Yani Ebu Bəkrin sadece siz görürsünüz, Əhl-i Sünnə cəmaət bu məsələlərə çox qarışmır. Yani biz heç vaxt şey eləməmişik,
mübarizə aparaq. Əbəkir, ya Əbəkir xəlifə olmadı. Biz heç, deyilmiyik, heç nəlhamda. Biz deyirik, kim lazım idi, o da oldu. Durub o vaxt ayınma və s. Aydın da sadəcə bəzi. Şura da var idi. Hə, ne, hə, hər şey lazım idi, elhamdülillah. Əli radiyallahu anh var, o iftira yatmardı ki, vəsiyyət olundu ona, o da Peyğəmbər sallallahu əleyhi və səlləm. Bəli, əslində, bəli, əslində o firqələr ki, bəli, o firqələr ki, o fikir versiyyət təhdi söhbətlərinə, Əli ibn Əbi Talibə düzü sahabələri təhni eləmək üçün Əli ibn Əbi Talibə, Əhl-i Beytdən istifadə ediblər. Təhni eləyiblər, lakin Əhl-i Beyt tərəfi fikirləşməyiblər. Məsələn, adı o qapı söhbəti var, gəl bir dənə qoydu qapıya, əmər. Özü də Əli evdə idi, Fatimə çıxır qapını açmağa. Bizdə cahillərdə də belə deyil. Şuman evdə qadın çıxır, məsələn, cahillərdə də heç elə dindarlarda danışmıram. Fatimə radiyallahu anh cənnətdə qadınların sevgidi çıxır qapı açmağa, qalır qapı arasında, Əli ibn Əbi Talib də oturub oradan tamaşa eləyir. Müsir demək olmaz. Biz deyən Əli ibn Əbi Talib kişi idi, mərd idi. Aydındır. Biz deyən Əli kişi idi. Heç kəs onun yoldaşını heç nə bilməzdi. Ona görə, lakin bunu deyən Öməri istəmək üçün Əbubəkri istifadə veriblər Fatimə ilə Əlini. Lakin onlar barədə fikirləşməyiblər. Arada deyən Əli belə düşsəm, onda bunlarla pis gündə idi. Yəni Əli onda nə gündə idi onda ki, yoldaşı belə elədilər, o heç də deyən, heç də deyən. Belə deyək qardaşlar. Biz deyən Əli kişi idi. Sonra da kızını deyirdi ona. Sonra, elhamdülillah, yəni ziddiyyatlar çoxdur o firqələr ki, belə əcaib şeylər danışırlar, nəticələr. Deyirlər, belə ən böyük düşməndir, Ömər deyirdi, aydınca da nə üçün Öməri seçiblər? Bilirsiniz onu? Yo, çünki Farsın odun o söndürür. İranı o aldı axı. İranı o alıb, ona görə fikir versəz, ən dəhşətli düşmən Ömərdir sahabələrin içində. Əbubəkr də yox. Millətçilik söhbət. Mən də millətçilik zəhə, belə də. Ona görə, arkadaşlar, belə söhbətlər var. Deməli, hamısı boş söhbətlərdir. Əli ibn Əbi Talib kişi adamı idi. Heç kəs Fatihə elə şey eləməz. O rivayət uydurmadır. Uydurma. Hələ söhbət olmayıb. Ayıb da o söhbəti danışmaq. Hə? Bu Ömər radiyallahu anh da deyəndə ki, Allahın kitabı, bu nə qəsd edirdi orada? Qəsd edirdi ki, ya Rasulullah, əziyyət çəkmədi, hər şey aydındır. Yəni, nə var, hər şey deyilib. Xüsusən də o, Peyğəmbər sallallahu aleyhi ve sellem axırıncı həcdən qayıtmışdı axı. Vida həcdən. Vida həcdən də ayı nazil olmuşdu. Ərəf, Maidə surəsi 3-cü ayə, Ərəfə günü. Gəldi ki, ayə, bir gün sənin dinin kamil oldu. Yəni, din kamil deyil, yəni hər şey nə lazım idi deyilib. Dəssalam. O var, xatda onu dedi. Yəni, nə lazım dedi, əziyyət çəkmə belə. Yəni, sən alın pis deyil. Dəssalam, yəni, bu mənada deyil. Bu, rafizələrin kitabından iki dənə hədis oxudum onların üçün. Deyir ki, İmam Cəfərdən gəlib soruşurlar. İmam Cəfər deyir ki, bizim şiyələrdən başqa yerdə qalanlar hamısı vələdüz inadır. Bir dənə də yerdə deyir ki, hamısı fahişənin balaları. Heç tamam, indi o, deyəsən, hansısa zındığı yazıb onu, fikir verməyin, hə. Əli şeylər də oxumadı, Əli şeylər vaxt ayrı sonucu. Aydındır, boş şeylərdir, Əli şeylər fikir verməyin, hə. Ümumiyyətlə, çalışmaq lazımdır ki, biz indi burada bu söhbəti sadəcə özümüz faydalanmaq üçün deyirik ki, hətta belə şeylər eşitləndə necə cavab verəsiniz. Məsələyi sadəcə aydınlığa gətiririk. Yoxsa burada məsələ söhbət eləmirik. Məsələ söhbət eləmirik, bizə lazım da öyl, aydındır. Çalışmaq lazım, ümumiyyətlə bu məsələ söhbətini qoymaq lazım, qırağı, bu məsələ arasında söz söhbət zad. Bunlar sadəcə biz qardaş, sahabə bizimdir. Sahabə məsələ zadı yoxdur sahabədə. Belə demək olmaz. Biz sadəcə sual çox olduğuna görə biz deyil, bax, burçıqa qələm söhbəti belə olur. Qələm dəftər daha sonra bizdir. Belə olur. Vəssalam, ki siz də biləsiniz, birdən hansısa bir qələm dəftər söhbətini ortaya salsa, deyilə, bax, belə cavab ver və söhbət bitsin. Aydındır, amma qaldı ki, o tərk eləmək lazımdır o əli söhbətləri. Aydındır, bu məhzəblər arasında söhbət, zat, belə şeylər xüsusən ixtilafı aparır, zat, sonra görürsən, bəzilə bundan istifadə eləyir. Belə şeylər gedmək lazımdır öyrək.
yaxşı. Amma nə deyirlərində fikir vermək lazımdır ora. Gəlib başa düşürəm ki, hətta o qələm dəftər söhbətini eləmək özü peyğəmbər sallallahu əleyhi və səlləmə ittiham eləmək. Çünki hər şeyi deyib. Bəli, bəli, peyğəmbər sallallahu əleyhi və səlləm də hər şeyi deyib. Artıq həcdi edəndə Ərafa günü ayə nazil olub. Gün sənin dinin kamil oldu. Və salam, elhamdülillah. Elə də qardaşlar. İki dənə şey sor. Ha. Bunlardan bir ikisindən soruşmuşam. Bir ələmin bu yarımı məsələsi, bir də bu bizim tərəflərdə, bu, yəni bu Füzulidə, Qasım otağı deyildilər, belə bir buralarda yoxdur. Hərriyirdilər cəmatın arasında, pul yığırdılar onun içində. Onlar onlardan bir də götürüb gedir. Siz bu nağıldır. Yəni, ola bilsin, minbir gecənin nağıllarından hansısa bir oradan hissəni götürüblər. Amma bu ələm ki, zad var, bunlar hamısı təbii ki, nağıldır. Aydınlı qardaşlar, belə şey yoxdur, mənə yəni ki, onlar özləri də o savadlıları belə şey qəbul eləmir. Sadəcə bunu bu avam cəmaat, bunu bu biznes tərəfindən, cəmaat görür, avamdır, ondan uydurur, kim nəsə uydurub, o da çıxardı bir əl, gör ki, uçmaq istəyir, amma maraqlı buradadır ki, ancaq onu tutandan uçmaq istəyir. Ta ki, sən ələmi götürsün, o uçmur. Amma o əlini götürən kimi o belə əyilir, gör ki, bu ələm qaçmaq istəyir bu əlindən, bu tutulur. Bu teatrdır, artistdir. Teatrdır, hə. Lakin, əsas nədir? Ələm kimə tərəf baxdı, gəlir onun barmaqların arasında pul qoymaq lazımdır. Hə, ona görə, bunlar mısır nağıldır, bunlar mısır pul qoymaq üçün, əfsanələrdir, bir gecə nağılları. Çalışma lazımdır ki, belə şeylərə inanmamaq yadaşlar. Hə. Abbaqın xilafətindən sonra Əli ibn Əbi Talib nəsə eləyəkədir? 25 il səbr edildi. Hə. Əli ibn Əbi Talib, deməli, Abbaqın radiyallahu xilafətindən sonra, deməli, Abbaqın radiyallahu 2 il 6 ay oldu təxminən, Ömər ibn Xattab 10 il, Osman təxminən 12 ilə yaxın, Əli ibn Əbi Talib də 5 il. Nə qədə oldu? 29-30 yani 22. Ha, 25 deyən, yox, düz deməyib. Aydındır, amma boş düzgün söhbət deyil, necə yani qılıncın çıxarmağı? O, Əli ibn Əbi Talib döyüşlərdə iştirak edib, Ridd əhlinin döyüşündə iştirak edib, Əbəkir vaxtında, sonra Ömərin vaxtında, Osmanın vaxtında. Əbəkir xəlifə olmaq, Əli xəlifə olmaq istəmirdi. Hətta meyli yox idi xəlifə olmağa. Geri çəkilirdi. Ha, sonra Ömər Əbəkir radiyallahu dünyasını dəyişəndə Ömər ibn Xattab seçildi. Sonra məcusilər otların söndüklərinə görə nəyəsə göndərdilər bir Ömər ibn Xattab vurdular, öldürdülər. Ha, sonra Osman seçildi. Əli yenə meyli yox idi. Sonra Osmanı da xavariclər öldürəndə gəldilər ki, Əli ibn Əbi Talib, Əli ibn Əbi Talib də istəmədi. Yenə o düzdür, xavaricdən istəmədi onu seçsin, dedi, Bədr əhli seçib, Bədr əhli də seçdi onu. Lakin baxmayaraq, onda da istəmədi, meyli yox idi. Hətta o Nəhcül Bəlağa bir kitab var, düzdür, bizə görə o Əli ibn Əbi Talibin sözü olamaz dəqiq, hər şey. Biz də hər şeyi də inkar eləmirik, lakin kitab 300 il sonra yazılıb və kitab sənədsizdir. Yəni, kitab dərhal başlayır, Əli dedi, rivayət elmində belə rivayətlər qəbul olunmazdır. Çünki, məsələn, filankəs dedi, yox, gəlir sənəd lazımdır, sənəd yol. Bu kimdən işidir, bu kimdən hətti yoxlayasan, bu deyən ki, deyənlər ki, Əli ibn Əbi Talib gəlib çatıblar. Onlar düz çatdırıblar Əli ibn Əbi Talibdən yoxsa yox. Bu mühümdir. Aydın da buna baxmayaraq, o kitab ələ, biz etiqadımıza görə o kitab ələ Əli ibn Əbi Talib nisbət etmirik. Lakin buna baxmayaraq, o kitabda yazılıb ki, gəlib Əli ibn Əbi Talibdən xəlifə olmaq istəyəndə, Əli ibn Əbi Talib, Ömər ibn Xattabın qaynatısı deyir ki, xəlifə olmaq istəmir, deyir ki, mənim vəzir olmağım, əmir olmağımdan yaxşıdır sizin üçün. Yəni, onu göstərir ki, meyil yox idi onda. O ki, qaldı qələm dəftər söhbəti, o ki, qaldı qədr-xumda elan və s. Onlar hamısı yəni, düzgün gəlmir. Yəni, hadisələrlə düzgün gəlmir, qardaşlar. Yəni, sən necə istəyən fırratkinə? Məsələ belədir. Qılaq namazı. Salamu aleykum, rəhmətullah.